Möminlərin anası Ayşə radiyallahu anhə bir dəfə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən soruşmuşdu. Ömründə rast gəldiyin ən çətin vaxtın hansıydı, ey Allahın rəsulu? Uhud döyüşümü. Hər birimiz bilirik ki, Uhud döyüşündə müşriklərin hücumu zamanı Peyğəmbərimizin dişləri qırılmışdı. Hətta bir anlıq onun öldürüldüyü barədə şayələr belə yayılmışdı. Müsəlmanlar çaxnaşmaya düşmüşdülər. Həmçinin 70-dən çox şəhid vermişdilər. Həmin vaxtlar Uhud döyüşü müsəlmanlar üçün dəhşətli günlərdən biri idi. Peyğəmbərimizin zövcəsi Ayşə anamız da buna şahid idi və o dövrün çox ağır bir dövr olduğunu görmüşdü. Ancaq Ayşə radiyallahu anhə Məkkə dövrü haqqında təsəvvürə malik deyildi. Çünki o zamanlar hələ çox gənc idi. Peyğəmbərimiz ona belə cavab verdi. Xeyr, ey Ayşə, mənim üçün ən çətin və dəhşətli vaxtlar Mədinə zamanında deyil, Məkkə zamanında idi. Mən Mədinəyə gəlməmişdən əvvəl qohumlarımın olduğu Taifə gedərək oraya köçəcək yer axtarırdım. Taifin əhalisi məni rədd etdikləri zaman isə insanlar tərəfindən daşqalaq edildim. Ayaqlarım belə qanamışdı. Bilirik ki, əgər ayaqdan qan axarsa, o zaman ayaqqabı və ya corab dəriyə yapışır. Səhabələrin də dediyinə görə, Rasulullah sallallahu aleyhi və səlləmin ayaqqabları onun ayağına yapışmışdı və eləcə qan axırdı. Eyni zamanda Zeyd bin Harisə radiyallahu anhu da onunla birlikdə idi və Peyğəmbərə atılan daşların qarşısına keçərək onu qorumuş və onun qanını təmizləmişdi. İndi təsəvvür edin ki, küçədə kimsə sizi döyür və polis gəlir, filankəs sənə fiziki güc tətbiq edibmi deyə soruşur. Siz bəli deyə bilərsiniz. Lakin siz cavab olaraq, xeyr, o belə bir şey etməyib deyirsiniz. Və sonra hadisənin şahidi sizə yaxınlaşaraq soruşur, niyə bunu onun etdiyini polisə demədin? Siz isə cavabında, mən onu bağışladım. Ola bilsin ki, o və ya onun övladları bir gün müsəlman olarlar, deyə cavab verirsiniz. Və Rasulullah sallallahu aleyhi və səlləm də eyni ilə bu cür etdi. Peyğəmbərimiz Taifdən Məkkəyə qayıdarkən dağlar mələyi ona göründü. Taifin yanında iki böyük dağ var idi və dağlar mələyi Peyğəmbərə mənə Allahdan bir əmr var dedi. Baxın, bu əmr Allahdandır. Nə bir polisdən, nə də bir mühafizə xidmətindən. Hər şeyə qadir olan Allahdandır. Allah bu mələyi ora göndərməklə onun bir şey etməsini istəyirdi. Cəbrail əleyhissalam Rasulullaha dedi ki, şübhəsiz Allah qövmünün sənə nələr etdiyini eşitdi. Sənə bu dağlar mələyini göndərdi. Əmr et, bu dağlar müşriklərin üzərinə uçursun. Ancaq alimlərə rəhmət olaraq göndərilmiş bir insan olan Muhammed sallallahu aleyhi və səlləm Cəbrailə yox dedi. Nə üçün bilirsinizmi? Çünki orada uşaqlar var idi. Məhz uşaqlara görə o belə dedi. Peyğəmbər sallallahu aleyhi və səlləm uşaqları bu qədər çox sevirdi. İnsanlara qarşı da bu qədər mərhəmətli idi. O, gənc nəslin çox dəyərli olduğunu bildirirdi. Onlar haqqında ümidləri var idi. Bir gün onların hər şeyi dəyişdirəcəklərinə dair ümidləri var idi. Bu uşaqların Taifi bir gün müsəlman şəhərinə dönüşdürəcəklərinə ümidi var idi. Bu, Peyğəmbərimizin orada olan qohumları ilə əlaqəli deyildi. Peyğəmbərimiz öz egosunu da düşünmürdü. Onlar məni təhqir etdilər demirdi. Bu, sizin bu dünyada nə istədiyinizlə bağlı bir şeydir. Özünüzə sual verin. Bu hadisələr sizin başınıza gəlsəydi, onların cəzalandırılmasına, öldürülməsinə razı olardınızmı? Yoxsa onların dəyişməsini istəyərdiniz? Əslində buna uzaqgörənlik, doğru düşünmək, dözümlülük və mərhəmət hissi lazımdır. Rasulullah sallallahu aleyhi və səlləmin bu dediklərini bilirsinizmi? O belə demişdir. Mənim üçün ən sevimli şey namazdır, namazdır, namazdır. Ancaq eyni zamanda ona ən sevimli şey bir uşağın ağlamasını görməmək idi. Çünki o bir uşağın ağlamasına görə namazı belə qısa qıldırmışdı. Siz heç bu qədər diqqətli insan görmüsünüzmü? Peyğəmbərimizin arxasında namaz qılan bir ananın uşağının ağlamasından narahat olmaması üçün və həmin uşağın sakitləşməsi üçün namazını qısa qıldırmışdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.